İlanı sevmirəm deyən Vasif Məhərrəmli şov aləmində ilan çoxdur dedi. Ən sevmədiyim heyvanların başında ilan gəlir. Sizin biznesində belə ilan xarakterli, cildində olan müəllimlər var? Çoxdur. Çoxdur. Bu cümləsilə bizi lap çaşbaş qoydu. Həmkarlarımın xətrinə kimsə dəyəndə elə bil mənim xətrimə dəyir dedi. Hər şey də yazıq müğənnilərin üstünə yıxmaq olmaz, bilirsiniz mi? Ancaq mən ümumiyyətcə tərəfdarı deyirəm ki, müğənni haqqında yəni onun belə də ünvanına negatif danışdım. Mən sevmirəm bu şeyi. Çünki ən pisi belə mənim həmkarımdır. Mən onun haqqında necə pis danışım? Kimsə yanımda müğənnilərin arxasıca danışmaz dedi və bu yaxınlarda həmkarı ilə olan qalmaqal gəldi ağlımıza. Olub, hə, qəlbinə dəydim. Onlar olmamalıdır, olmamalıdır. Qəlb sındırmaq çox asan bir şeydir, bir saniyədir. Amma onu qazanmaq çox çətindir. Başa düşürsünüz, məhbəsən. Qəlbini sındırdığınız insanlar heç artmaq zaman olanda tarzıcağım inşallah. Ona ən çox verilən sual geyim keçimi haqqında olanda isə deyə bilmərəm belə şeyləri soruşmayın, ayıbdır dedi. Olmaz, qiymət demək olmaz. Nə, bu yaxşı bir şey hal deyil, açıq deyim sizə. Yəni, mən bu çağda bu qiymət almışam, bu biraz ola bilsin qadınlara xas ola bilər bu şey. Yox, bilmirəm. Mən qadına xas eləyərəm. Məsələn, qadına şamil eləmək olar, yaraşar bəlkə də. Ümumiyyətlə, qadına çox şey yaraşır. O cümlədən lap geyimlərini göstərsin, onu göstərsin, bunu göstərsin, nə bilim, boğazında sepini göstərsin, qolunda saatını göstərsin və yaxud da hər hansı qol bağını göstərsin. Amma bizə yaraşmaz axı, yəni bu köynək neçədir, bu nə bilim, bu işdir. Aksesuarınız, sepiniz var, deyəsən. Baxmaq olar. Var, bəli. Qızıl səfə. Bunu yaxın ki, elə olardı. Mən də bilmirəm. Qızıldı mı?